Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Azərbaycan ordusunun hərbiçiləri zəlzələnin nəticələrini aradan qaldırmaq işlərinə kömək göstərmək üçün Türkiyəyə yola düşəcək. Oxu24.com xəbər verir ki, bu barədə TGRT xəbər məlumat yayıb. Azərbaycan Silahlı Qüvvələrinin qısa müddətdə Türkiyəyə kömək məqsədi ilə zəlzələ bölgəsinə hərəkət edəcəyi bildirilir. Məlumatda qeyd olunub. Xatırladaq ki, Türkiyə şiddətli zəlzələdən sonra beynəlxalq yardım üçün çağırış edib.